Görkəmli dirijor və bəstəkar Niyazinin 110 illik yubileyi ilə əlaqədar sənətkardan bəhs edən Maestro Niyazi sənədli filminin təqdimatı olub. Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyində keçirilən mərasimdə filmin yaranma tarixi ilə bağlı məlumat verilib. Bildirilib ki, ekran işi 1975-ci ildə Niyazinin sağlığında istehsal olunub və yenidən bərpa olunub. Filmdə unikallığı ilə seçilən səhnələrdən biri də dirijorun Yunus Əmrənin şeirini səsləndirdiyi hissəsidir. Tədbirdə ekran işinin yaradıcı kollektivi barədə də danışılıb, qeyd edilib ki, filmin ssenari müəllifləri Svetlana Mirzəyevə və Rauf Nağıyevdir. Film çox unikal filmdir. Niyazi sağ olarkən çəkilib və bu filmdə Niyazinin unikal təsvirləri, görüntüləri var. Onun fikirləri səslənir. Eyni zamanda bu filmdə Niyazi şeir oxuyur və qeyd eləmək istəyirəm ki, bu filmdə çox görkəmli Azərbaycanın musiqi xadimləri onun haqqında öz fikirlərini söyləyirlər.